Salam Aytaç xanım, nahara nə yiyəcəyik? Salamlar, naharda gülkələmli yunan qabaqlı raqu yiyəcəyik. Bunun üçün bizə lazımdır 100 qram toyuq qiyməsi, 100 qram gülkələmi, 100 qram yunan qabağı, 100 qram brokoli, supersun yağı və biraz da su. Əvvəlcə isidilmiş tavaya qiymələri əlavə edirik. Orta temperaturda biraz qiymələr canına istilik keçsin. Mən mamam həmişə belə deyir. Dünya mətbəxi ilə aranız necədir? Çox yaxşı. Ümumiyyətlə, mətbəxi ilə aram yaxşıdır. Mənim üçün fərqi yoxdur, hansı ölkənin yeməkdir. Əsas o da yemək olsun, dadlı olsun. Fərqli dadlar yoxlamağı çox sevirəm. Və standart yeməklər pişirmirəm evdə. Çox böyük arzularımdan biridir. Deyərdim ki, növbəti yəni plana qoyduğum arzularımdan biri də həyata keçirmək üçün aşbazlıq kursuna getmək istəyirəm. Yemək pişirməyin bütün incəliklərini öyrənmək istərdim, xüsusilə ət yeməkləri. Alınarsa sonra da şirniyyat. Şirniyyat deyəndə gözlərimdən ulduzlar çıxdı, siz görmədiniz. Ətinizin rəngi dəyişir. Qiymələr biraz pişdi, üzərinə su tökürük. Yarım stəkandan biraz çox idi su, onu da deyim. Biraz pişsin, dərhal üzərinə digər ərzaqları əlavə edəcəyik. Gülkələm 100 qram, gülkələm yunan qabağı, 100 qram yunan qabağı və 100 qram brokolimizi. Liya daha çox hansı yeməkləri sevir? Liya 2 yaşı olsa da supları, tərəvə suplarını çox sevirdi. İçində brokoli olan, yunan qabağı olan yeməkləri çox yeyirdi. Artıq 2 yaş 6 aylıqda biraz zövqü dəyişməyə başlayır. Yavaş-yavaş deyəsən, quru yeməklərə marağımız artır. Pankeklər və s. belə. Doğğa bizim evin sevimli yeməyidir. Çox sıx pişirirəm. Qızım da sevərək yeyir. Bu arada artıq ətimiz pişdi, su tam çəkildi. Gülkələmlərini əlavə edirəm. Ardınca yunan qabağımızı. Və brokoliləri. Mən balaca qızıma brokoli deyirəm. Duz istiyotu əlavə elədim. İstiyotu biraz çox elədim. Gülkələmə istiyotu çox qatanda tamı xoşuma gəlir ona görə. Siz də yoxlaya bilərsiniz. Ümumiyyətlə, bizim evdə ən çox istifadə olunan tərəvəz brokollidir. İstənilən bir yeməyin yanında brokolini qoyuram, salat kimi yeyirik, içinə də qatıram. Ümumiyyətlə deyirlər, yeyəndə çalışın, rəngi gözəl olan şeyləri yeyin. Baxın, brokolini bişirdikcə rəngi daha da tünd yaşıl olur, daha canlı olur. Özü pişir, kiçilsə də rəngi daha da canlanır. Yəni, bu elə mənə inandırır ki, brokoli ən faydalı qidadır. Tərəvəzlər də artıq pişir. Mən sobanı yandırım. Sobamız isinənə qədər isə hoppa,
soba üçün uyğun olan bu qaba əlavə edəcəyik. Brokolini mən öz qızıma sevdirmə yöntəmini deyim. Analar da yoxlaya bilərlər. Biz oyun oynayarkən, yaxud birlikdə əgər az da olsa televizor seyrediriksə, brokolini bir az, çox az, 3-5 dəqiqə suda pörtlədib, gətirib yanımızda boş qapda qoyurdum. Və heç ona təklif eləmirdim. Çünki bilirsiniz, uşaqlar bəzən inadlaşmağı sevirlər. Bizim onlara yeməyini istədiyimiz şeyi yeməyib, nələrə ki olmaz deyirik, onlara əl atırlar. Gətirib yanımızda qoyurdum və özümü elə aparırdım ki, göy bu mənim üçündür, onun üçün deyil əslində. Və elə onda maraq yaranırdı. Yəni, rəngi də gözəl və cəlb eləyən bir tərəvəzdir. Əl uzadanda da heç bir reaksiya vermirdim. Eləcə özü bir iki dəfə götürdü, dadına baxdı, beləcə sevdi. Məncə, yəni analar belə etsə, uşaqlar brokolini sevər, nəinki gətirib bişirib önünə qoyub yedirməklə. Əgər bu dediyim üsulla alınmazsa, yeməklərin içinə az-az qataraq sevdirmək olar. Makaronu misal üçün bütün uşaqlar sevir. Mən deyərdim, makaron, spagetti sevməyən uşaq yoxdur. Makaron bişirərkən üzərinə brokoli soslar hazırlaya bilərsiniz. Hazırladığınız soslara az-az brokoli qata bilərsiniz. Beləcə az da olsa yemiş olacaqlar. Hər yöntəmə əl atırıq, hər şeyi düşünürük, təki onlara faydalı olan qidaları yesinlər. Belə. İndi isə üzərinə yağları qoyuruq. Və üzərini fayqa kağızla bağlayırıq. Qabımızın üzərini fayqa ilə örtdük. İndi isə gedir sobaya bişməyə. ...180 dərəcədə təxminən 15 dəqiqə bişəcək, hazır olacaq. Yeməyimiz artıq hazırdır, sobadan çıxarırıq. Gözəl ətri bürüyüb buranı. Servis qabımızı da götürüm. Damaq zövqləri fərqlidir, amma deyim ki, mən bu yeməyi şəxsən sarımsaqlı qatıqla yemək istəyərdim. Və üzərinə nardan eləmək də yaxşı olardı, məncə. Bir çox yeməyə sarımsaqlı qatıq əlavə eləyirəm, uşaqlar da belə öyrəşib artıq. Və virus xəstəliklərdən qorunmaq üçün bir yöntəmdir bu da. Bu da tərəvəzli, ətli yeməyimiz. Nuş olsun.